Yeni bir videodan salam dostlarım. Kanal videomuz hoş geldiniz. Ben Beşirim Zehra. Bugün hamısı istediği ders çalışma vlogu çekiyorum. Sadece bir nefer istedi. Neyse. Önemli olan istedi, yani bir nefer de olsun, bir nefer de olsun. Önemli olan istemeydim. O zaman çok uzatmadan videomuza geçelim. Burada da plan yazıram. Mənim sıkı takipçilərim bilər ki, mən dərs eləyəndə həmişə plan yazıram. Neysə, sizə bir şey demək istəyirəm. Mənim son zamanlar abunələrim çox artır. Buna görə də sizə çox təşəkkür edirəm. Nə yaxşı ki varsınız və gözəl yorumlarınızın hamısını görürəm, hamısını ürəkləyirəm və cavab verirəm də. Yəni ki, əgər yorumlardan görürsünüzsə, mən həmişə yorumlarınıza cavab da verirəm, ürəkləyirəm də. Gözümdən qaçan bir daha yorum olmur. Yəni indiyə qədər heç gözümdən qaçan bir daha yorum olduğunu düşünmürəm. Burada da yəni riyaziyyat edirəm. Telefonla çəkdiyim üçün kamera buradan yəni şeydən edirəm. Kompüterdən edirəm. Yəni başqa nə deyə bilərəm? Heç nə. Baxın. Riyaziyyatı yazdım. İndi tarix oxuyacağım. Tarixdən baxın, göstərim sizə nə oxuyacaq. Mənə buranı verib. Buranı. 4 səhifə şey verib. Bunları öyrənəcəm, amma istəyirəm bunun videosunu çəkməyim, yəni. Belə baxıb kitaba baxmam sıxıcı olar. Yazma həddi nəysə, amma kitaba baxmam sıxıcı olar. Ona görə həm telefonun bataryası azdır. Qoyum telefonun bataryayı yıxsın. Mən də bunu öyrənim. Sonra yenə görüşürüz. Bu arada bunu işarələməyi unuttum. Bunu işarələyim. Bu arada bütün izlemek istediğim K-dramalar yazmışım. Görün, bunlar izlediklerim değil, bunlar da izleyeceklerim değil. Bu kadar K-drama nəsə izleyeceğim hiç bilmirəm. Aslında K-drama izləməyə xüsusi bir vaxt ayırmıram. Sadece yemək yeyəndə, nə bilim, bir şey içəndə falan filan, onda bizə abur cubur falan yeyəndə, onda baxıram K-dramaya. Yəni ona xüsusi bir vaxt ayırmıram. Neyse, şimdi ben öğrenim tarixi. Bu arada dostlar, mən sevdiyim meyvə çeyrəkdir. Yəni bilmirdinizsə, bilmiş oldunuz. Bu videoda çox soğuğun düşmüşəm, neysə. Tarixi öyrəndim. İndi də çantamızı yığacaq. Yəni dərsin bir ayrı yazıda tarix necə soruşmayın. Bugün bir bazar gündür və dünən 6-cı gün bütün dərslərimi eləmişdim. Ama indi Rusya hazırlık qalıb, yəni biz sizinlə çantamızı yığaq. Uf, çok güzel. Bu videolarımı beğenirsiniz dostlar. Məktəbdən sonra vlogda paylaşmışdım. Dostumdan mesaj geldi, ona baxırdım, yəni otistikliğimi sorgulamayayım. Baxın görün yazıb hangi şikom. Biraz dostumla danışmağa çox qalmış olabilirim. Ben dedim baxın dostumun mesajına daldım. 5 saat yok ama 1 saatte falan danıştık. Bu arada keçmiş şəkillərimizə baxdıq birlikdə, çox gülməli bir şey oldu. Balaca şəklimi görməyim. Ay da çox pis idim. Yəni glov keçirmiş halım budur qızlar. Yəni mən çox gözəlsən demiyorum. Bu glov keçirmiş halımdır. Neyse. Biz en son çantamızı yığırdık. Evet. Birincisi Rus dili. Rus dili kitabı, lüğəti, bir də dəftərim. Deyəsən. Ha, bu qədər. Ay, ağzım susadım. Ben son
son zamanlar qızlar çox su içirəm. Çünki həm su içirəm, həm də bu mənim sivilcələrim azalıb biraz. Ya bu çox çıxıb amma neysə. Yəni ki azalıb. O həm çox su içməmdən qaynaqlıdır. Həm də mən dermatoloqa getmişdim. Mən onun yazdığı dərmanları deyirəm, vururam üzümə. Yəni neysə. Böyle fizik tərbiyə var. Dostlar, fizik tərbiyədə qəşəng paltarlarımı itiləmişdim. Baxın, sizə necə geyəcəyimi göstərim. Bu normal taytdır, yəni bunu görməyə ehtiyacınız yoxdur. Bu da Blackpink'in bir koftadır. Keçən ay idman dərsində bunu geymişdim. Amma bu kombini geyməyə düşünürəm. Çünki bu kombin daha gözələm. Yəni önemli olan gözəllikdir dostlar. Evet. Ona görə də bu kombini geyəcəm. Bunu çıxardıb qutulara qoyarım. Bunlar da elveda yəni. Əgər hava çox soyuq olsa, bilmirəm. Uzun qolunu geyinirəm. Çünki bu da qısa qolludur. Amma bunu geyməyə düşünürəm. Hava soyuq olsun, olsun falan fərq yoxdur. Hava soyuq olsa çölə çıxmarıq da, yəni ki, idman dərsinə. Ona görə də bu kombini geyəcəm. Niyə bu qədər uzatdım bilmirəm. Riyaziyyat kitabı. Riyaziyyat dəftəri hardadır? Və riyaziyyat dəftəri. Sonra Azərbaycan dili kitabı. Azərbaycan dili dəftəri. Bu arada dostlar, son attığım qardaşım 9-cu sinif buraxılış imtahanı vlogu heç izlənmədi və mən də çox üzüldüm. Ona görə də biraz vlogu atacağım. Bugün bazar günü, sabahdan yeni həftə başlayır. Yeni həftə, yeni il deməkdir dostlar. Yəni yenidən doğulmuş kimi. Ona görə də sabah həftədən başlayırıq. Həftədə 2 dəfə video atacağım. Və bunu bazar günü seçirəm. Birinci gün bunu atacağım. Ya birinci gün ya da ikinci gün bunu atacağım. Çox danışdım eləsəm. Sonra da Azərbaycan tarixi kitabını. Dediklərimin heç bir şey başa düşməmiş ola bilərsiniz. Çünki mən də heç başa düşmədim. Neyse. Və sonralar gündəlik. Yəni qabını qoymayacağım. Çünki üstə hazırlığı eləməmişəm. Neyse, indi çantamızı yığdığımıza görə də eləyək. Üstüyə hazırlığa çiçək. Bu arada yemək yedim gəldim dostlar. O Azərbaycan dil tarixini öyrənən zaman. Və təsbih. İndi isə gedirik rus dilini eləməyə. Dostlar, rus dili elədim, amma onu çox çəkə bilmədim. Çünki istəmədim. Neyse. Size yerler göstereyim. Buranı. Ay, abadokum düştü. Durun. Abadok mühim meseledir dostlar. Benim abadoka zaafım var. Neyse. Videomuz buraya kadarıydı. Ümid ki videomu beğenmişsinizdir. Eğer videomu beğenmişsinizse kanalıma like atıp abone olmayı unutmayın. Özünüze yaxşı bakın. Xəstələnməyin. Öptüm. Sağ olun. Hamınıza yeni bir videodan salam dostlarım. Kanal videolarımız hoş gelmişsiniz. Ben Beşoğlu. Devam edelim. Hamınıza yeni videodan salam dostlarım. Kanal videolarımız hoş gelmişsiniz. Ben Beşoğlu. Zehra. Devam edelim. Ay ne var hemen. Dur şöyle vereyim.